Vəhşət adlı namaz varmı? Bu namaz necə və nə üçün qılınır? Əslində, cəmaat arasında yayılan vəhşət namazının əsl adı dəfn gecəsinin namazı və ya qəbrin ilk gecəsinin namazı ya da hədiyə namazıdır. Bu namaz qəbrin ilk gecəsində meyit üçün qılınan və hədiyə edilən müstəhəb, yəni bəyənilən, savabı olan namazdır. Yəni, mərhum kəs dəfn olunan gecə qılınır. Bu namaza vəhşət namazı deyilməsinin səbəbi odur ki, bu namaz ilahi lütf sayəsində vəfat edən kəsin vəhşət və qorxusunu aradan götürməyə kömək edə bilər. Yəni, vəhşət yox, vəhşəti aradan götürmək üçün qılınan namazdır. Quranda dəfn gecəsinin namazı yoxdur. Bu namaz və onun qılınma qaydası nəql olunan rəvayətlərə əsasən qılınır. Rəvayətlərdə 3 formada qılınma qaydası vardır. Birinci forması daha məşhurdur. 2 rəkətdir. Əvvəlcə niyyət edilir. Qəbir gecəsinin namazını qılıram, qurbətən ilə Allah. Sonra 2 rəkət namaz qılınır. Birinci rəkətdə bir dəfə Fatihə surəsi və Ayətül Kürsi oxunur. İkinci rəkətdə Fatihə surəsi və 10 dəfə Qədir surəsi oxunur. Namazın salamından sonra isə deyilir. Allahümə salli alə Muhammedin və əli Muhammed və bəəz səvabəhə ilə qabri fulan ibn fulan. Fulan ibn fulanın yerinə mərhumun adı və atasının adı deyilir. Məsələn, Fərid ibn Ağa Səlim. Əgər qadındırsa, fulanə bint fulan deyilir. Məsələn, Zeynəb bint Əli. İkinci forması odur ki, niyyət edib 2 rəkət namaz qılınır. Birinci rəkətdə bir dəfə Fatihə və 2 dəfə İxlas surəsi, ikinci rəkətdə bir dəfə Fatihə və 10 dəfə Təkasür surəsi oxunur. Namazın salamından sonra əvvəldə dediyimiz dua oxunur. Üçüncü forması odur ki, niyyət edib 2 rəkət namaz qılınır. Birinci rəkətdə bir dəfə Fatihə, 2 dəfə İxlas surəsi və Ayətül Kürsi oxunur. İkinci rəkətdə bir dəfə Fatihə, 10 dəfə Təkasür surəsi oxunur. İlk 2 formadan birini qılmağınız daha yaxşı olar. Bu namazı qəbrin ilk gecəsindən sübhə qədər qıla bilərsiniz. Yaxşı olar ki, birinci gecə işə namazından sonra qılasınız. Bir nəfər bu namazı hədiyə etmək məqsədi ilə bir neçə dəfə qıla bilər. Əgər kimsə namazın qılınma qaydasında səhv etsə, yenidən qılsın. Peyğəmbərimiz bu namazı qılmağın savabı barədə buyurub. Meyit üçün ən ağır vaxt qəbrin ilk gecəsidir. Ona görə də ölülərinizə rəhm edin. Onlar üçün sədəqə verin. Əgər edə bilməsəniz, vəfat edən kəs üçün 2 rəkət namaz qılın. Bu namaz barədə əhl-i sünnənin mövqeyinə gəlincə, dəfn gecəsinin namazı barəsində onların arasında söz açılmayıb. Bəzi nümayəndələr belə bir fikirdədirlər ki, ölən adam üçün belə bir namazın faydası yoxdur. Bəziləri isə bu fikirlə razı deyillər. Bəziləri bu namazın savabını inkar etsələr də, bəzi əhl-i sünnə fəqihləri bu barədə söz deməmişlər. Sonda isə İmam Əli əleyhissalamın kəlamını yad edək. Əgər siz ölənlərinizin gördüyünü görmüş olsaydınız, qorxu və dəhşətə düşər, eşidər və itaət edərdiniz. Lakin onların görmüş olduqları sizə örtülüdür. Bu örtüyün açılmasına az qalıb.